Ana. İndi yaxşısan. Ana nə də az. Anan ölsən. Səni görüm anasız qalasan. Mənə ana demə. Mayraxla, sakit ol. Bilirsən axı sənə əsəbləşmək olmaz. Biraz səbirli ol. Qalx, otağa gedək, biraz uzan dincə. Göndər onu getsin. Qov onu burdan. Onu görmək istəmirəm. Ana. Nəvəni görmək də sənə yaxşı təsir eləmədi. Uşağın qabağında niyə belə eləyirsən ki? Nəvə? Hansı nəvə? Mənim iki dənə nəvəm var, ikisi də yanımdadır yanım. Yaxşı ki atın ölüb. Yaxşı ki bu günləri görmədi. Bizi biabır elədin. Rüsvay elədin. Qoşulub qaçdın yoldan keçənin birinə. İndi durub gəlmirsən. Hanı sənin o gözəl çərin, hə? Hanı? Ona görə biz atıb getmişdin, hə? Hanı ərin? Ana, sən mənə qulaq assan hər şeyi danışaram. Nə danışacaqsın, hə? Mənə nə deyəcəksən sən? Başımızı aşağı elədin. Bizi biabır elədin. İndi gəlmirsən ki, peşmansan. Rədd ol burdan. Cəhənnəm ol mənim evimdən. Yetimcəni də götür, rədd ol, get burdan. Dünya dağılsa da qoymaram burada yaxşı, qalasan. Yaxşı, Mayraqla, yaxşı, sakit ol, qurban ol. Sən mənə qulaq assan, hər şeyi danışaram. Nəyə danışacaqsan? Gül kimi ailə ilə qohum olurduq. Qızışdın, qoşuldun, qaçdın küçədən gedənin birinə. Özünü də biabır elədin bizi də. Başımızı yerə soxdun. Dilimizi qısa elədin. İndi gəlmişsən ki, ya, evimə gəlmişəm. Cəhənnəm ol burdan. Küçüyünü də götür, rədd ol, get burdan. Getməyəcəm. Mənə atamın evindən heç kim çıxara bilməz. Nə dedin? Dünya dağılsa da qoymaram səni bu evdə qalasan. Cəhənnəm ol burdan. Qurban olum, sakit ol, sakit ol. Sən nə qəddar anasan. İndi mən bir uşaqla gecənin bu vaxtı kimin qapısına gedim? Uşaq olmuşam, bir qələt də eləmişəm, peşmanam. 16 ildir ki, hər gün cəzasını çəkirəm. İndi küçədə qoyacaqsan məni? Sənə bir qram da yazığım gəlmir. Mən gedirəm otağıma. Çıxanda səni burada görməyim. Qov onu getsin. Ana düşür yadına. Sən darıxma, düzələcək. Qoy biraz sakitləşsin, mən gedib özüm danışacam onunla, yaxşı? Görürsən də, Nərgiz. 16 il keçib, hələ də hirsi soyumur. Soyacaq. Mən danışaram. İnan ki, mən də istəməzdim belə olsun. Kəş ki, Azad sağ olaydı. Kəş ki, burada olaydı. Kəş. Allah rəhmət eləsin. Amin. Uzaq yol gəlmişsiniz. Siz əyləşin, mən elə yemək hazırlayırdım. Gətirim, yemək yiyin. Nərgiz, sən nə ağlayırsan, ha? Eşitmədim, mam nə dedi? Nə olsun ki, qızıdır? Arvadın ciyərini yandırıb tökübdü. Ay qız, sən kimsən ki? Mən rəhmətli Azadın. Ay qız, görmürsən, yol gəliblər, yorğundular. Sən buraya el, sənə danışıram mən. Buraya el dedim sana. Yürü, dur! Bu nə hərəkət edirsən? Ma bax, sən niyə onlara üz verirsən, ha? Niyə üz verirsən? 100 ildən sonra duruş gəlibdi. Yox, qonaqdırlar, orada oturma, burada otur. Sakit. Nə sakit? Nə sakit? Orada kimə burada otur? Yemək yiyirsizmi? Elə bil buna qalıbdı. Asmağım sənə nə dedi? Rədd elə dedi, tam onlara buradan. Niyə rədd eləmirsən, ha? Elə bil mağamla nöyə alıbdı. Bu evi sən almışsan. Bilmirdin, Mahirə xalanın qızı var. Haradan biləcəm? İndiki bildin, bundan sonra danışığa da hərəkətlər və də fikir ver. Bah! Güyə sən bilirdin, dana. Ay, ağılsız. Mən sonanı çoxdan tanıyıram. Hə, nə olsun ki tanıyırsın? Yaxşı dana, hirsləndim, özümdən sıxıram, düzdür. Ma bax, sən bilərsən. O çamadanların zadını yığıb gətiribdir, dana. İndi çoxum qalacaq burada. Başa düşmürsən? Ney? Bura onun atasının evidir. İstədiyi qədər də qala bilər. Burada gedəcək bir adam varsa, o da sənsən. Bəy! Elə danışırsın. Səni tanıyan bilər olmasa, elə bilərlər hüquqşünassan. Bunu bilmək üçün hüquqşünas olmaq lazım deyil. Biraz ağlın oldu, bəsdir. Bir də
Axırıncı dəfə olsun mənə cəmaatın arasında əl qol atırsan, eşitdin? Yaxşı, lan elimi burax. Eşitdin? Eşitdim. Buna baxayım, dünya niyə dağılmır? Mağılsız deyir. Bir dənə iynə saplaya bilirdin, elə bilir hamı dəlidir. Bir dənə bu qara pıspısa dağıllı. Ceyb yoxdur. Mən o sapı sənin ilə başına doluyarım. Sən tanıyarsan durna kimdir. Ay Allah. Birkə baxım, görüm nəyə var, nəyə yoxdur. Yad lazım ki, gelir görür. Eri öləndən sonra cinli olub gedibdir. Pıspısa.